Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV efirdə öz işini davam etdirir. Sizinlə mənəm Ləman Ələşrəf qızı. Bugün bugün görüşümüzdə Cənubi Qafqazda sabitliyin vəziyyətini, vacibliyini müzakirə etdik. Biz daha təhlükəli dünya ilə üz-üzə qaldıqca bu Avro-Atlantikanın təhlükəsizliyi üçün əhəmiyyət kəsb edir. İrəvanda başnazir Nikol Paşinyanla mətbuata birgə bəyanatında bu fikirləri NATO-nun baş katibi Jens Stoltenberg deyib və o bildirib ki, illərlə davam edən münaqişədən sonra Azərbaycan və Ermənistanın dayanıqlı sülh əldə etmək fürsəti yaranıb, Stoltenberg Paşinyanı tez bir zamanda Azərbaycanla sülh sazişini imzalamağa çağırıb. Stat ona görə də mən hər iki ölkəni münasibətlərin normallaşmasına yol açan və sizin xalqların dayanıqlı sülhə gətirəcək müqaviləni tez bir zamanda imzalamağa çağırıram deyib, bir daha xatırladım ki, bu fikirlər az əvvəl artıq Paşinyanla Stoltenberg'in görüşündən sonra birgə mətbuata açıqlamalar verirlər. Burada səslənən fikirlərdir, məhz Stoltenberg'in dilindən. Paşinyandan da açıqlamalar var. O, Ermənistan NATO ilə tərəfdaşlığı dərinləşdirməkdə maraqlıdır deyə bir sıra detallara toxunub və bildirib ki, regionda yaranmış yeni reallıqlar fonunda Ermənistanın dayanıqlılığını gücləndirmək və müvafiq müdafiə imkanlarını inkişaf etdirmək çox vacibdir. Və əziz tamaşaçılar, diqqətinizə çatdırım ki, Stoltenberg ilk səfərini Bakıya etmişdi, ardınca isə Gürcüstana, oradan da əlbəttə İrəvana gedib. Təbii ki, bugün efirimizin qonağı ilə bu məsələlərə toxunacağıq. Amma hələlik mən sizin diqqətinizə çatdırım ki, xüsusilə Paşinyanın dünənki açıqlamaları bugün daha çox müzakirə olunur. Mən az əvvəldə elə xəbərimizin başlığına da bilirsiniz ki, onu qoymuşuq. Deməli, bütün bunları etməliyik ki, müharibə olmasın deyə Paşinyan öz cəmiyyətini inandırmağa çalışır və hətta Sputnik Armeniyanın paylaşımına görə ötən gün Qazağın kəndinə gələn Ermənistanın baş naziri Tavuş vilayətindəki kənd sakinlərini inandırmağa çalışıb ki, delimitasiya və demarkasiya olmayacağı təqdirdə müharibə olacaq və hətta o müharibənin vaxtını da deyib. Deyib, bu həftənin sonunda müharibə olacaq. Sonra isə siz mənim qarşımı kəsib deyəcəksiniz ki, yaxşı biz kəndliydik, başımız çıxmırdı. Siz isə bu haqda bilirdiniz. Belə bir inandırma edib Tavuş sakinlərinə, kənd sakinlərinə, Tavuş bölgəsinə ziyarət edərkən kənd sakinlərinə belə fikirlər səsləndirib. Və yeri gəlmişkən, onun bir sıra digər açıqlamaları da var. O anklavlardan da danışıb, əziz tamaşaçılar, 4 kəndi qaytaracaq deyib. Digər 4 kəndin taleyi isə əlbəttə toxunulmayıb bu haqda. Deməli, orada bildirilib ki, demarkasiya sərhədin koordinatlarını xəritədə müəyyən etmək, delimitasiya isə yerlərdə bu prosesi bilirsiniz, aparmaqdan ibarətdir. O, Ermənistan sərhədlərinin harada başlayıb, harada bitməsini müəyyən etməli olduqlarını deyib, bizim üçün Ermənistanın ərazi bütövlüyünün möhkəmləndirilməsi vacibdir. Bizim bugün regionun bir sıra ölkələri ilə problemimiz ondan ibarətdir ki, biz onlardan razılaşmaya əsasən Ermənistanın ərazi bütövlüyünü tanımasını istəyirik. Amma başqalarının bunu tanımasını istəyiriksə, ilk növbədə özümüz tanımalıyıq. Gəlmişəm deməyə ki, gələcəyimizi qurmağın yeganə yolu budur. Çox maraqlı cümlədir öz-özlüyündə, gələcəyimizi qurmağın yeganə yolu budur. Bunu Tavuş bölgəsindəki kənd sakinləri ilə söhbətində deyib və eyni zamanda da Ermənistanın müharibəyə imkan verməməli olduğunu da diqqətə çatdırıb, deyib ki, siyasətimiz ondan ibarətdir ki, biz müharibəyə imkan verməməliyik, müharibənin başlamasına imkan verməməliyik və həm də bu səbəbdən ki, biz Ermənistan Respublikasının bu ərazilərdə sərhədini dəqiqləşdirmək qərarına gəldik və bunu təkcə Ermənistan Respublikası naminə deyil, həm də konkret olaraq Əskipara kəndi, buna Voskepar kəndi deyir, o Kirantis Güneyli kəndi üçün deyir və bu kəndlərin təhlükəsizliyini təmin etmək üçün edirik deyir. Paşinyanın açıqlamasıydı, mən isə qonağımı sizə təqdim edəcəm. Qonağım Ümid Partiyasından Talih Əliyevdir, əziz tamaşaçılar. Elə mövzunu da bu istiqamətdən başlayırıq. Siz
bəyənin və paylaşın, mən sizə qonağımı salamlayacağım. Tarih bəy, xoş gördük sizi. Xoş gördük Ləman xanım, xoş gördük dəyərli Laf TV izləyiciləri. Bayramınızı təbrik edirəm. Axır çərşənbəniz mübarək olsun, elə cəmatımızla təbrik edirəm. Bizi izləyən hər kəsin də bayramı mübarək olsun. Və Paşinyanın bu açıqlamalarından başlayaq. Müharibə olacaq deyir, həftə sonu öz hətta. Təbii ki, öz sakinlərini inandırır bu öz yerində. Amma belə bir əminlik sizcə onda hardandır? Yəni, doğrudan mı rəsmi Bakının Paşinyana bir deməli, barmaq silkələyib deyib ki, yəni bunun o tərəf bu tərəfi yoxdur da, ya kəndləri qaytararsınız, ya doğrudan da müharibə var. Buyurun. Ləman xanım, icazənizlə elə sizin başladığınız kimi mən də xalqımızı qədim və milli Türk bayramı olan İlaxır Çərşənbəsi münasibəti ilə və qarşıdan gələn yeni ilimizin simvolizəsi olan Noruz bayramının gəlişi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. İlimiz, günümüz uğurlu olsun, düşərli olsun. Dünən bildiyiniz kimi Cənab Prezident Xankəndində tonqal yandırdı. Bəli, tonqal yandırdı və sosial şəbəkələrin çox maraqlı bununla bağlı. Vaxtı ilə buna biz şifahi xalq ədəbiyyatı deyirdik, xalq ağzı deyirdik. İndi bu olubdur sosial şəbəkə yaradıcılığı, sosial şəbəkədən xalqın yanaşması ki, belə bir qarşıma bir status çıxdı ki, İlham Əliyev orada tonqalı yox. Hətta bu, səhv etmirəmsə, bəli, Nikol Paşinyanın ağzını əyən bir azərbaycanlı ki var, onun danışıqlarını tərcümə edir Azərbaycanda və orada qeyd edir ki, İlham Əliyev orada tonqalı yox, Makronla Serj Sarkisyanı yandırdı. Yəni bu dərəcədə o tonqalın sətiraltı mesajlarını artıq Azərbaycan xalqı mən deyərdim ki, hər kəsdən daha gözəl başa düşür, anlayır və onu da ictimailəşdirir. Mən də deyərdim ki, ermənilərin atasını yandırdı. Bəli, yəni inşallah ki, biz gələn ilə qalmaz, amma növbəti ilin çərşənbə tonqallarını biz bu günlərin barəsində danışdığımız, nəinki o dörd kənd, həm də anklav saydığımız digər dörd kəndlərdə yandırarıq. Və arzu edirəm ki, gələn ilə bu vaxtı həm də bizim Qərbi Azərbaycanda olan soydaşlarımız o tonqalları öz doğma atababa yurdunda qalasın və xalqımızın sevinci, fərəhisi aşıb taşsın. O ki, qaldı sualınızla bağlı, mən icazənizlə elə NATO baş katibinin Cənubi Qafqazda səfərinin ümumi yekunu ilə bağlı bəzi maraqlı tezisləri istərdim efirimiz vasitəsilə dəyərli izləyicilərimizlə nəzərinə çatdırım. Bakıda verilən mesaj bundan ibarət idi ki, Azərbaycan Avropanın enerji təhlükəsizliyində vacib tərəfdaşıdır. Yəni, Azərbaycanın Avropa üçün əhəmiyyəti vurğulandı Bakıda. Tiflisdə verilən bəyanat bundan ibarət oldu ki, əsasən yadda qalan NATO Avropa Birliyi Gürcüstanın ərazi bütövlüyünü tanıyır. Yəni, Avropanın Gürcüstana siyasi dəstəyi ifadə olundu. Ermənistanda verilən bəyanat ondan ibarət oldu ki, biz istəsək də, əgər siz sülhə gəlməsəniz, bölgəyə sülh gətirə bilməyəcəyik. Siz Azərbaycanla anlaşın. Bəli. Və bu da bir daha Ermənistana, mən deyərdim ki, Ermənistanın gerçəkliklərinin bir izahı baxımından çox vacib, əhəmiyyətli bir şərh idi, dəyərləndirmə idi ki, NATO baş katibi tərəfindən ki, yəni bugün Avropanın marağında bölgədə daha çox sülhün olmasıdır. Və o ki, qaldı Nikol Paşinyanın Tavuşkən rayonunun ərazisinə gedib oradakı keçmiş və gələcəkdə də Azərbaycan kəndi olacaq müvəqqəti ermənilərin məskunlaşdığı kənd sakinlərinə demiş olduğu sözlər ki, siz əgər çıxmasanız bu həftə sonra Azərbaycan tərəfi müharibə edə bilər və sonradan mənə qarşıma çıxıb deməyin ki, biz kəndçi babıydıq, siz niyə bizi vaxtında başa salmadınız? Mən elə biləm ki, burada siyasi texnologiya baxımından Nikol Paşinyan çox doğru bir taktikadan istifadə edir. Yerli əhalini, belə deyək də, biraz da sözün yaxşı mənasında qorxudur. Çünki danışıqlar masası arxasında Azərbaycanla sülhlə bağlı, sülh istiqamətində ciddi irəliləyişin əldə olunmasına bağlı görünür ki, hər iki tərəfin siyasi iradəsi var ki, elə Bakıda NATO baş katibi ilə görüşdə də Cənab Prezidentin açıqlaması oldu ki, Azərbaycanla Ermənistan indi sülhə daha çox yaxındırlar. Və bunun müqabilində də Nikol Paşinyanın da bəyan etməsi ki, Ermənistan tərəfi də yalnız siz çox doğru qeyd edirsiniz o cümləni ki, biz gələcəyimiz üçün bu addımları atmalıyıq
ifadəsinin işlədilməsi onu göstərir ki, Ermənistanın siyasi hakimiyyəti də fərqindədir ki, bugün Azərbaycanla müharibə ssenarisinin qüvvədə qalması Azərbaycanın olmadığı qədər Ermənistan da marağına uyğun deyil və bu regionda hələ də söz sahibi olan, amma günü-gündən mövqeləri zəifləyən daha çox Rusiyanın və onu ciddi cəhlə əvəz etmək istəyən Fransanın, o cümlədən cənab qonşumuz İranın daha çox marağındadır ki, bu ölkələrin münasibəti müharibə ritorikasıyla davam eləsin, sağlam münasibətlər müstəvisindən keçməsin ki, bu dövlətlər bölgədə özlərinin çirkli niyyətlərini, məqsədlərini gerçəkləşdirə bilsin, bölgəni özlərinin nüfuz dairəsi kimi saxlaya bilsinlər. Amma Azərbaycanla Ermənistan arasında sülhün əldə edilməsi isə heç şübhəsiz ki, bölgəyə təhlükəsizlik gətirəcəkdir, rifah gətirəcəkdir, kommunikasiya xətlərinin açılmasına rəvac verəcəkdir ki, nəticədə də hər bir ölkə oradakı iqtisadi və digər faktorlardan irəli gələn imkanlarına, resurslarına görə faydalanacaqdır. Həm iqtisadi baxımdan, maliyyə baxımdan, geosiyasi baxımdan və buna görə də Ermənistan tərəfində artıq siyasi hakimiyyətdə belə bir iradə var ki, onlar Azərbaycanın ərazilərini işğalda saxlamaqla əslində Ermənistanın özünü inkişafdan saxlayırlar. Amma bu baş vermənin əvəzində normal münasibətlər yaranacağı təqdirdə biz görürük ki, son zamanlar Azərbaycanla Ermənistan arasındakı hələ də konfidensiallığı qorunub saxlanan sülh danışıqlarının fonunda biz Türkiyə-Ermənistan münasibətlərində nə qədər irəliləyişin olduğunu şahid oluruq. Əslində biz danışıqların, yəni o sualınıza gəlmək istəyirəm ki, Azərbaycan tərəfi Ermənistanı hədələyir. Bugün Ermənistanı hədələmək yox, Azərbaycan tərəfi Ermənistanın bir dövlət kimi var olması, daha da inkişaf etməsi, hazır ki, o dalan vəziyyətindən çıxması üçün perspektivlər vəd edən bir siyasi müsahibə təklif elədiyinə görə Ermənistan hakimiyyəti də özündə bir iradəni nümayiş etdirmək istəyir. Amma biz başqa bir proseslərin də Ermənistan içərisində şahid oluruq ki, Ləman xanım, bugün həm Ermənistanda Rusiya ilə Fransa başda olmaqla biz Qərbin çox amansız bir rəqabətinin şahid oluruq. Həm də bu prosesin uzantısı olaraq Ermənistan daxilində Rusiyanın 5-ci koloni ilə Nikol Paşinyan hakimiyyəti arasında gərginliyin artmasının şahidi olur. Elə bugünlərdə biz sosial şəbəkələri, televiziyaları izləyəndə görürük ki, artıq Ermənistanda dünənə qədər ənənəvi Rusiya yönümlü qüvvələr, 5-ci kolon təmsilçiləri hesab olunan keçmiş prezidentlər Robert Kosaryan və Serj Sarkisyanın tərəfdarları deyil, artıq qeyri-Qarabağlı vəzifəli şəxslər, yəni bura aiddir keçmiş baş nazir Qıqan Baqdasaryan, o cümlədən keçmiş müdafiə naziri Karapetyanın özünün yenidən fəallaşdırılması. Hətta Karapetyanın çox maraqlı bir açıqlaması mən bir an oxudum. Orada qeyd edir ki, biz Nikolu seçkilərlə yox, necə yola salmaq lazım olduğunu özümüz çox yaxşı bilirik. Və yaxud artıq Rusiya tərəfindən, çünki bu nə qədər olmaq hərbiçidir, onun siyasi vəzifələrin öhdəsindən gələcəyinə görünür, tam əmin olmadığından Rusiya tərəfi onu daha çox bir zərbə qüvvəsi kimi istifadə eləmək istəyir. Amma növbəti mərhələdə daha çox keçmiş baş nazirin üzərində siyasətin qurulması planlaşdırdığına görə, daha çox onun ətrafında erməni cəmiyyətinin, daha çox qeyri-Qarabağlı olan ermənilərin toparlanaraq yeni Rusiya yönlü bir müxalifətin formalaşmasına söhbət gedir. Çünki artıq Nikol Paşinyan Rusiya üçün geri sayımın zamanını tərtib edibdir. 1 avqust 2024-cü il. Yəni bu tarixdə Rusiyanın sərhədçiləri, bəli, Zvardnost beynəlxalq hava limanını tərk eləməlidir. Onları Ermənistanın özünün sərhəd qoşunları əvəz eləməlidir və Rusiya tərəfi də çox yaxşı bilir, fərqindədir. Hətta bunu Rusiyalı ekspertlər və Rusiyalı siyasətçilər deyirlər ki, bu başlanışdır. Ermənistan tərəfi bununla yekunlaşmayacaq. Bunun ardınca artıq Türkiyə-Ermənistan sərhədində, İran-Ermənistan sərhədində və bütövlükdə Ermənistanda olan Rus hərbi qüvvələrinin erməni hərbiçilərinə əvəzlənməsi prosesi davam edəcək ki, bu da Rusiya üçün Cənub Qafqazı tamamilə itirilməsi anlamına gələ bilər. Ona görə də bu günlərim Nikol Paşinyan o 4 kəndin əhalisi ilə o cür danışmasının məntiqi ondan ibarətdir ki, o 4 kənddə olan sakinləri həm birbaşa, həm də dolayısıyla dezinformasiyalarla bugünkü Ermənistan müxalifəti çaşdırır. Hətta onlar bu günüydü, səhv etmirəmsə, bir erməni din xadimi deyir ki, bu hakimiyyətdə erməni sevgisi yoxdur. Əksinə, bunlar hər şeyi verməyə hazırdırlar ki,
qurban vermək üçün ki, öz hakimiyyətlərini qoruyub saxlasınlar. Yəni, bu ilk növbədə həmən o 4 kəndin sakinlərinə ünvanlanmış bir mesajlardır ki, onları daha agresiv vəziyyətə gətirib hakimiyyətlə qarşı durma yarasınlar ki, və nəticədə də desinlər ki, erməni hakimiyyəti öz xalqını əzərək, həbs edərək Ermənistan ərazilərini, yəni onlar, xüsusən də Ermənistandakı müxalif qüvvələr o kəndləri Ermənistanın torpağı hesab edir. Yəni buna görə də oranın boşaldılmasını sanki Nikol Paşinyanın elə bil erməni dövlətinə, erməni xalqına zülm etməsi kimi qiymətləndirlər. Bu baxımdan mən hesab edirəm ki, Nikol Paşinyanın bu səfəri və hətta səfərlə bağlı bir maraqlı məlumat da yayıldı ki, görüş zamanı iştirakçıların cib telefonları da yığışdırılıb ki, yəni oradan hansısa bir çəkilişlər və yaxud səs qaydı filan əldə edilməsin. Yəni sadəcə biz mətbuatdan eşidirik bu sözü və təbii ki, söz bir dənə bundan ibarət olmayıbdır. Yəqin onun daha detallı formada izahatı gedirdi. Amma biz diqqət eləsək ki, artıq o 4 kəndin ətrafında artıq Ermənistanın yeni müdafiə xətləri qurulur. Bu deməkdir ki, Ermənistan tərəfi yaxın gələcəkdə Azərbaycanla sülh istiqamətində əhəmiyyətli irəliləyişin əldə olunması və bu gün üçün də hələlik sülh danışıqları çox kövrək bir mərhələsindədir. Onun daha da etibarlılığının artılması baxımından ilk növbədə danışıqlar yolu ilə o 4 kəndin yer qaytarılması sülh danışıqları üçün ciddi impuls olacaqdır. Bundan sonra isə Sobri dörtgən? Obri dörtgən növbəti mərhələdə, yəqin ki. Yəni, onların da tələblər var. Onlar da deyirlər ki, 31 kəndlər var bizdə. Bax, Nikol Paşinyanın digər bir maraqlı açıqlaması oldu. Hı-hı. Həm sonuncu mətbuat konfransında, həm də elə ondan sonraki açıqlamalarında. Bugün Ermənistanla Azərbaycan arasında delimitasiya və demokrasiya prosesi elə tavuşdan başlayır. Yəni o istiqamətdən başlanması o demək ki, onların 31 kənd iddiası var. Bilirsiniz ki, 31 kənd daha çox Zəngəzur, Göyçə istiqamətinə. Onlar bizim o yüksəkliklərdə var. Bəli, yüksəklikləri nəzərdə tutur, amma Azərbaycan tərəfi də haqlı olaraq bildirir ki, bu yüksəkliklər zamanında heç də 90, daha doğrusu 18-20-ci illərdən söhbət getmir. Həmin o yüksəkliklərin çoxu Sovet İttifaqının dövründə əkin sahəsi, otlaq sahələri adı altında Ermənistana məhz Moskvanın təzqi ilə, tələbi ilə, təhriki ilə Azərbaycan Komünist Partiyası tərəfindən təhvil verilmiş ərazilərdir ki, Azərbaycan tərəfində bir günlərim haqlı olaraq onun söz söhbətini aparır, yəni rəsmi qaydada, diplomatik səviyyədə. Və belə olan halda, yəni təkrar etmək istəyirəm ki, bu danışıqlar prosesinin başlanmasında o 4 kəndin qaytarılması əhəmiyyətli rol oynayacaqdır. Amma sonraki mərhələdə nə baş verəcəkdir digər 4 kəndin qaytarılması və bu 4 kənddən paralel bilirsiniz ki, bugün Azərbaycan tərəfi üçün ciddi əhəmiyyət daşıyan məsələ həm də Qərbi Azərbaycan icmasının öz doğma yurduna qayıtmasıdır. Bizim dəyərli daimi izləyicilərimiz də yaxşı xatırlayar, bu studiyada şahidimizdir ki, hətta 2021-ci ildə sülh danışıqlarının intensiv getdiyi bir vaxtda biz dəfələrlə bu studiyadan bildirmişik ki, bu müqavilə imzalanacağı təqdirdə Azərbaycan və Ermənistan arasında onun hökmən beynəlxalq bir qarantiyası olacaqdır. Və o qarantiyadan sonra Azərbaycanda Azərbaycanın istər indiki hakimiyyəti olsun, istər bundan sonraki yeni bir hakimiyyətlər nə qədər güc, qüvvət sahibi olsa da o beynəlxalq razılaşmanı poza bilməyəcək. Necə ki, bu günlərim bir məsələ olanda biz yaxşı mənada 21-ci ilin Qas müqaviləsini istinad edirik. Xüsusən Naxçıvanın təhlükəli vəziyyətə düşəndə ki, yox, Qas müqaviləsi ilə Türkiyədə qarantiyor ölkədir, Naxçıvanla bağlı problem yaransa Türkiyə işə qarışa bilər. Yəni, bu günlərində Ermənistanla Azərbaycan arasında bağlanacaq o sülh müqaviləsinin beynəlxalq qarantiyorları olacaqdır. Və sabahlarım biz o sülh müqaviləsində Qərbi Azərbaycanla bağlı öz istəklərimizi reallaşdıra bilməyəcəkdirsə, o Azərbaycan üçün çox ciddi bir yeni bir məğlubiyyət ola bilərdi, mən deyərdim ki. Ona görə də bu günlərim sevindirici haldır ki, artıq Qərbi Azərbaycanlıların öz doğma yurduna qayıdılması məsələsi artıq ermənilərin Azərbaycana qayıdışı məsələsi ilə paralel götürülür. Hətta bilirsiniz ki, bundan bağlı cənab prezident 10 yanvar 2024-cü ildə yerli televiziya kanallarının müsahibəsi zamanında rəsmən bəyan elədi ki, bir tərəfli köçdən söhbət gedə bilməz. Köç olacaqsa, hər iki icmanın geriyə qayıdışı prosesi baş verməlidir. Və hətta biz elə bu efirdən də dəfələrlə müzakirə eləmişik ki, Azərbaycanda növbəti bir referendum gözlənilir və bu referendumda biz daha çox daxili məsələləri dəyişikliyi gözlədik ki, proporsional seçki sisteminin bərpa olunması, parlamentdə deputat sayılarının artılması, icra hakimiyyətinin ləğv edilərək
Yerli idarəetmənin bələdiyyə hakimiyyətinə verilməsi. Amma elə yanvar ayından bilirsiniz ki, Nikol Paşinyanın təşəbbüsü ilə Ermənistanda da konstitusiya dəyişikliyinin baş verməsinə bağlı bir ictimai müzakirə başlandı və bunun ardınca Ermənistan spikeri Alen Simonyanın bir açıqlaması oldu ki, bu təkcə konstitusiya yox, həm də Ermənistanın gerbinin və himninin dəyişdirilməsi də yekunlaşacaq bir proses olacaqdır. Və digər maraqlı bir açıqlaması Alen Simonyanın ondan ibarət oldu ki, jurnalistin sualına ki, Erməni ictimaiyyətində belə bir fikirlər var ki, bu konstitusiya islahatı Azərbaycan tərəfinin təhriki ilə, tələbi ilə baş verir. Simonyanın açıqlaması bu oldu ki, biz Azərbaycan tərəfi ilə güzgü prinsipi ilə konstitusiya islahatına gedəcəyik. Yəni bu baxımdan ola bilsin ki, Azərbaycanda bu gözlənilən konstitusiya islahatı Ermənistandakı konstitusiya islahatı ilə paralel gözlənilməklə, xüsusilə də Qərbi Azərbaycandan olan soydaşlarımızın hüquqlarının tanınması ilə bağlı bəzi vacib detallarını da özündə etibar edən sülh müqaviləsinin tərkib hissəsi olaraq baş versin. Amma digər bir maraqlı məqamı mən icazənizlə efirimizdən qeyd eləmək istəyirəm. Bir neçə gün olar ki, Ermənistanda yeni maraqlı bir ideya da müzakirə olunur ki, Ermənistan nə Rusiya, nə Qərbə elə üzünü Türkiyə doğru tutmalıdır. Yəni, bu ideyanın Ermənistan cəmiyyətində müzakirə olması, mən hesab edirəm ki, həm bizim xeyrimizə olan bir ideyadır, maraqlı bir ideyadır, həm də mən deyərdim ki, bölgəyə həqiqi sülhün gəlməsi baxımından çox faydalı bir ideyadır. Çünki bu günlərim Ermənistanda, daha doğrusu qardaş Türkiyədə kifayət qədər erməni azlığı yaşayır və erməni azlığın istəyir dini etiqad azlığı olsun. İstərsə də onların iş dünyasında, sənəd aləmində, hətta siyasətdə belə kifayət qədər aktiv iştirakları var. Hətta hakim partiyanın özündən belə baxmayaraq ki, AK Partiya dini partiya hesab olunur. Dini yönümlü, yəni İslam dini partiyası, orada erməni azlığının nümayəndəsi olan millət vəkili var. O cümlədən bildiyim qədəri Cumhuriyyət Xalq Partiyasının da millət vəkilləri arasında erməni azlığından olan şəxslər var. Yəni, bu günlərim Ermənistanın Azərbaycanla, Türkiyə ilə münasibətlərinin normallaşdırılması bölgəyə daha çox sülh gətirəcək ki, nəinki Rusiyanı bölgədə qalması və yaxud Rusiyanı Fransanın əvəz etməsi. Çünki bu iki dövlətin ikisi də anti-Türk, anti-Azərbaycan siyasəti ilə yadda qalan, fəaliyyəti olan ölkələrdir ki, onlar Ermənistandakı siyasi hakimiyyəti özlərinin nüfuslarından asılı vəziyyətə salınmış olacaqlarsa, bu Azərbaycanla bu günlərin Azərbaycan prezidentinə qeyd elədiyi kimi sülh müqaviləsini imzalamağına qədər yaxın olsaq da bundan sonra o tərəfə getmək mümkün olmayacaq. Amma əksinə, siz bilirsiniz ki, elə mart ayının 7-8-də Türkiyənin Xarici İşlər Naziri Cənab Haqan Fidanın Amerika Birləşmiş Ştatlarına səfəri olmuşdu. O səfər zamanı da Amerika Dövlət Katibi Blinkenlə birgə Türkiyə-Amerika strateji mexanizm adlı bir birgə toplantının 7-ci iclası keçirmişdi. Və bu iclasdan sonra tərəflərin birgə bəyanatında nə qeyd olunurdu? Tərəflər Azərbaycanla Ermənistanı sülhə bir yerdə təşviq edəcəklər və sülh prosesinin inkişaf etdirilməsində də öz fəaliyyətlərini birgə koordinasiya edəcəklər. Və bunun ardınca cənab Erdoğanın açıqlaması ki, Cənubi Qafqazda sabitlik Türkiyə xarici siyasətinin prioritet istiqamətlərindən biridir. Bu deməkdir ki, artıq Türkiyənin Ermənistan siyasətində qeyd elədiyim kimi bugün Azərbaycanla Ermənistan arasında olan o sülh proseslərində bir müsbət dinamik olmasının səbəbidir ki, bu artıq o istiqamətdə biz daha açıq mesajların verilməsini şahid oluruq. Və bunun ardınca da Ermənistanda həmən o Azərbaycanla gözlənilən sülh müqaviləsinin imzalanması istiqamətində ciddi irəliləyişin olması Ermənistanda bu günlərim aparıcı ictimai siyasi fikir olan Türkiyə nifrət, dənizdən dənizə böyük Ermənistan ideologiyasının özünü belə süquta uğradacaqdır ki, bu da yenə qeyd elədiyim kimi təhsilə Ermənistanda konstitusiya islahatından sülh gəlməyəcəkdir. O konstitusiya islahatı. Amma hələ də o Ermənistan tərəfindən çoxluq tərəfindən belə mesajlar var ki, Azərbaycanla Türkiyə birləşib güya Ermənistanı məğlub edəcəklər, Ermənistanı bir dövlət kimi yox eləyəcəklər. İndi biz belə deyirik, amma o tərəfdə daha çox məsələn onlar Rusiyanın tərəfi. Mən sizinlə razıyam, amma biz bəli, çox doğru qeyd edirsiniz. Biz bəyanatın müəlliflərin kimliyinə baxanda görürük ki, bunların mütləq əksəriyyəti məhz Rusiya 5-ci kolonun təmsilçiləridir. Hətta Karapetyanın bir açıqlaması olmuşdu ki, biz
Ermənistanın əlində olanı qoruyub saxlasaydıq, o 5 milyardlıq, hansı ki onu Azərbaycan prezidenti cənab İlham Əliyev də dedi ki, biz 44 günlük müharibədə və antiterror tədbirlərində Ermənistandan 5 milyard dəyərində qənimət əldə etmişik. Deyir, onu qoruyub saxlasaydıq, xərcə düşməzdik və əvəzində erməni ordusunun istifadə edə bilməyəcəyi qərb texnologiyalarının, hərbi texnologiyadan gəlir söhbət, alınmasına ehtiyac olmazdı. Yəni, bu insanların tərəfi olduğuna görə bugün Nikol Paşinyanın həyata keçirdiyi, istər Azərbaycanla danışıqlar siyasəti olsun, istər ordu quruculuğuna bağlı atdığı addımlar qərbə yönəlik, həmin o 5-ci kolon təmsilçiləri tərəfindən qərəzli yanaşılır, onu bütün hallarda qaralamağa çalışırlar ki, bu Ermənistanın xeyrinə deyil, əksinə Ermənistanı daha da çətin vəziyyətə salan bir prosesdir. Yəni, o baxımdan o verilən bəyanatları, yenə deyirəm, kim tərəfindən verilməsi daha önəmlidir. Nəinki, bugün Ermənistanda çoxluq təbii ki, o əhval-ruhiyyədə olmalıdır. Çünki 100 illik dövrü mən bir kənara qoyuram. Son 30 il bəs edir ki, Koçaryanın hakimiyyəti, Sarkisyanın hakimiyyəti dövründə bu cəmiyyət kifayət qədər anti-Türk, anti-Azərbaycan dopingləri qəbul edirlər. Yəni, bunlar o deyir, iliyinə qədər artıq yoluxmuş bir vəziyyətdədir. Aydındır və deməli, əziz tamaşaçılar, bu arada xəbərlər yenilənir və mən Ukraynanın hücumu haqqında danışmaq istəyirəm və uşaqları Belqraddan çıxarırlar. Belqrad vilayətinin rəhbərliyi Ukrayna ordusunun raket atəşi səbəbindən 9000-ə yaxın uşağı Rusiyanın digər regionlarına köçürməklə bağlı qərar qəbul edib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat yayıb. Deyib, bugün biz çoxlu sayda kəndi köçürürük. İndi biz təxminən 9000 uşağı Belqraddan Şebekinski, Grayvoron rayonundan çıxarmağı planlaşdırırıq. Uşaqlar Penza, Tambov və Kaluga şəhərlərinə göndəriləcək. Bu, Gladkovdan gələn bir açıqlamaydı. Və mən əslində, Talib bəy, istəyirəm ki, bu Rusiyanın da demək, davranışları və ümumiyyətlə Rusiya-Ukrayna cəbhəsində artıq proseslərin dinamikası, buna dinamika bilmirəm demək olar olmaz. Hər halda bu dəqiqə biz daha çox nəyi müşahidə edirik? Müharibə daha çox həm də Rusiya ərazisinə keçib və biz eyni zamanda Rusiyanın ayrı-ayrı şəhərlərinin, o cümlədən Nijni Novqorod, Samara, digər şəhərlərinin də neft emalı zavodlarının artıq raketlərlə, pualarla vurulmasını müşahidə etməkdəyik. Məqsəd nədir? Və bu, təbii ki, məqsədi biləcək, yəqin ki, Rusiya iqtisadiyyatını artıq başqa bir formada iqtisadiyyatı çöktürməkdir. Amma yəni mən istəyərdim ki, bunun arxasında yenə də yəni daha çox Qərb Avropa dayanırmı? İndi başqa bir taktika seçilibmi və nəyə nail olmaq istəyirlər xüsusilə? Çox sağ olun, Ləman xanım. Azərbaycan xalqının çox gözəl bir deyimi var. Biri bir işdən nəticə alanda deyirlər ki, onun qələbəsi pir qələbəsidir. Aha. Yəni, pir qələbəsi sonu olmayan bir qələbədir. Əksinə, qələbənin içərisində bir məğlubiyyətin olması anlamına gəlir, ziyan olması anlamına gəlir. Siz xatırlayırsınızsa, Adiyakvada Ukrayna qüvvələrinin geri çəkilməsini Rusiya sanki elə bil yenidən Ukraynanın 20% ərazisini işğal etmiş kimi artıq Ukrayna bir gün sabah məğlub olur. Hətta bundan cuşa gələn Rusiya Dövlət Təhlükəsizlik Şurasının sədr mavini Medvedev sanki bir canlını çağırırmış kimi Odessa geriyə dön, vətən səni gözləyir deyə bir maraqlı, yəni hələ başqa ifadə işlətmək istəmirəm, maraqlı bir açıqlama ilə da gündəm oldu. Bundan sonra isə biz hansı proseslərin şahid olduq, sizin də qeyd elədiyiniz kimi, daha çox elə Adiyevka hadisələrinə qədər mən deyərdim. Düz ona qədər də bir neçə dəfə digər ərazilərə belə hücumların şahid olmuşduq. Amma Adiyevka Rusiya tərəfindən işğal olunması faktından sonra biz təkcə əvvəl indi 9000 uşağın köçürdüyü Belqorodu deyil. Artıq Belqorodla yanaşı Kursk oblastının da kəndlərində, bəli, vilayətinin kəndlərinin işğal olmasının şahid olduq və sizin də qeyd etdiyiniz kimi artıq Rusiyanın dərinliklərində yerləşən təkcə hərbi təyinatlı obyektlər deyil, həm də sənaye təyinatlı, xüsusilə də enerji, neft-qaz emalı zavodlarının hədəfə alınmasının şahidi oluruq. Və yeri gəlmişkən, dünən Yasir Ağayın belə bir maraqlı məlumat yayılmışdı ki, Rusiya ərazisində olan, yəni söhbət nəhəngliyinə miqyasına görə gedir, 30 böyük neft emalı zavodundan 14-ü artıq Ukrayna
qüvvələr tərəfindən vurulub. Yəni siz məhv edildi demək bəlkə də düz gəlməz ki, onlar tamamilə sıradan çıxmayıb. Amma onların fəaliyyəti iflic edilibdir. Çünki belə obyektlərdən biri, səhv etmirsə, Nijni Novqorodda olan obyektdə neftin birinci emal prosesi olan sexin vurulması o demək ki, sonrakı sexlər işləyə bilməyəcək artıq. Yəni birini iflic vəziyyətə salırlar. Yəni birincini iflic vəziyyətə salınması o demək ki, sonrakı sexlər oturub yarım fabrikat gözləməlidir ki, onu emal etsin, son məhsula çevirsin. Yəni bax, bu baxımından artıq 30 nəhəng strateji təyinatlı iqtisadi obyektlərin 14-ünün vurulması və sizin də qeyd elədiyiniz kimi artıq bu günlərin müharibə Ukrayna ərazisindən Rusiya ərazisinə köçürülür. İstəyir hava hücumu hədəfləri vasitəsilə, qüvvələr vasitəsilə havadan hədəflərin vurulması, istərsə də ki, quru qoşunlarının timsalında Belqorodun və Kursk vilayətlərinin, kəndlərinin işğalı, hətta biz elə dünənlərim yayılmışdı, Rusiya Azovlar Legionu qüvvələrinin özlərinin bayraqlarını həmən vilayətlərinin işğal etdiklərimi deyək, işğaldan azad etdiklərimi deyək. Çünki burada Rus-Rusa qarşı döyüşür. Bilmirsən, hansını haqlı, hansını haqsız tərəf kimi götürəsən. Amma onların Rusiya dövlət bayraqlarını endirərək özlərinin legion bayrağını qaldırdığına bağlı video görüntülərini şahid oluruq. Və hətta rəsmi Moskva bu faktı təsdiq edərlər ki, artıq o ərazilər işğaldan azad olunubdur və 550 nəfər Ukrayna hərbçisi məhv edilir. Amma əslində Ukrayna tərəfi və orada döyüşənlər özünü Ukrayna adlandırmır. Özlərini Rusiya Azadlıq Legionu, Rusiya Vətənpərvərlər Korpusu və Sibir Batalyonu olaraq təqdim edirlər ki, bu döyüşlərin də bu məzaraya gəlib çıxması, siz diqqət edirsinizsə, bu ilə qədər müharibə başladığı tarixdən Rusiya cəhbədə daha doğrusu belə ifadə eləsək, Ukrayna tərəfinin üstünlüyü müşahidə olunanda Rusiyanın adından məhz Medvedevin biz radikal, kəskin açıqlamalarını şahid olduq ki, Rusiya nüvə dövlətidir, Rusiya nüvə silahından istifadə edə bilər. Amma biz yanvardan sonra eyni bəyanatları biraz da detallı şəkildə, biraz da necə deyərlər, daha genişlənmiş formada ki, Putin bir zat öz dilinə işləyirik ki, Rusiya nüvəsindən istifadə edir. Amma bu günlərimə gəlir, müharibə Rusiyanın ərazisində gedirsə, döyüşən iki tərəf də Rusiyanın özüdürsə, bir tərəfdən rəsmi Kremlin, digər tərəfdən artıq Rusiyanın hazırki rejiminə qarşı çıxan belə deyək də, digər ruslar. Rusiya Azadlıq Legionu timsalında, Rusiya Vətənpərvərlər Korpusu timsalında, Sibir taboru timsalında. Yəni vətəndaş müharibəsini xatırladır deyirsiniz. Ona doğru gedir. Ona doğru. Və bu prosesin gedişində rəsmi Kremlin nüvə bombasını hara atacaqdır? Belqorod atacaqdır, Kursk atacaqdır, yoxsa bu qüvvələrin daxil olacağı digər Rusiyanın ərazisi, hesab olunan əraziləri atacaqmı? Bu Rusiyanın daha çox çətin, cavabı olmayan suallardan üz-üzə qoymaqdır qərb tərəfindən mən deyərdim. Həm də siz bilirsiniz ki, bu günlərim xüsusən yenə də elə Medvedevin dilindən bir açıqlama oldu ki, bilirsiniz, Rusiya prezidenti Zelenskinin bir Rusiya, daha doğrusu Ukrayna sülh formulu adlı bir təşəbbüslə çıxırıq ki, biz Rusiya ilə o zaman danışıqlara başlaya bilərik ki, Rusiya 91-ci ilin xəritələrini əsas götürsün danışıqlarda və müharibədə Ukraynaya vurmuş olduğu ziyana görə təzminat ödəsin. Bunun əvəzində isə Medvedevin dilinə belə bir açıqlama oldu ki, keçmiş qondarma Ukrayna dövləti buraxılmalı, Rusiya birləşdirməlidir və bu buraxılmada orada yaradılacaq bir oyuncaq qurum tərəfindən təfil təslim axtı. Necə ki, 2-ci Dünya müharibəsində Hitler məğlub olandan sonra onun belə deyək də, tərəfdarlarını o təslimçi sülh sazişlərinə imzalatdırdılar. Məcburi sürətdə belə bir şeyin olmasını deyirlər. Amma biz Qərbin ritorikasından, Qərbin rəftarından görürük ki, baxmayaraq ki, bugün Ukrayna tərəfi də istəyir ki, cəhbədə güya silah-sursat çatışmamazlığı var, təcili dəstək verilsin. Bundan bağlı açıqlamanı Qərbin siyasi və hərbi rəhbərliyi də bildirirlər ki, Ukrayna cəhbəsinə hətta güya ön xətt boşaldılır, ikinci, üçüncü eşalona qədər geri çəkilmə riskləri yaranır. Amma müharibənin belə deyək də, xəbərləri başqa şeylər deyir.
Müharibə xəbərləri deyir ki, artıq Rusiyanın, yenə deyirəm, dənizlərində olan hərbi və iqtisadi strateji məsələlər hədəfə alınır, vurulur. Özə bu xəbərlər hər gün gəlir. Əgər dünənlərin biz Qara Dəniz donanmasının hədəf alındığının şahidi olurduqsa, biz Kırım körpüsünün hədəf alınmasının şahidi olursa, bugün artıq Rusiyanın, yenə deyirəm, dərinliklərindəki hədəflər Ukrayna hərbi hava qüvvələrinin pilotsuz aparatları və raket zərbələri ilə məhv edilir. O cümlədən quru qoşunları, hansı ki bu quru qoşunları Ukrayna ordusu adı altında deyil, məhz o legioner qüvvələri ilə Rusiyanın öz ərazilərinə gedir. Və geri gəlmişkən, bir-iki gün bundan qabaq belə bir məlumat da yayıldı ki, Belqorada daxil olan qüvvələrin arasında həm də İçkeriyanın azadlıq ordusunun da nümayəndələri olur. Yəni, bugün Rusiyadan belə deyək də, azadlığını istəyən xalqlar da bəli, artıq Rusiyanın ərazisində Rusiya hakimiyyətə qarşı döyüşə bir növ təşviq edilir. Aydın, yəni burada Qərbin də rolu var mı deyirəm? Yəni barmaq mütləq işləyir. 100% bu prosesin arxasında Qərb var. Çünki bu müharibə başlandığı gündən Rusiya-Ukrayna müharibəsi deyildi. Elə Qərb-Rusiya müharibəsi idi. Və biz müharibənin gelişində də görürük. Necə bu Rusiya-Ukrayna müharibəsi ola bilər ki? Ukrayna hakimiyyəti cəbhədə silahın, sursatın çatışmamazlığından bağlı Vaşinqtona, Brüsselə və digər Avropa paytaxtlarına müraciət edir. Onda mən bir dənə sual mütləq verməliyəm. Onda yəni bu birləşmiş Qərb, yəni bir Rusiyanın qabağında bu qədər acizdim ki, 2 il, 3-cü ilə keçib bir müharibəni yekunlaşdıra bilmirlər və Rusiyanın da belə deyək də qabağında duruş gətirə bilmirlər. Ləman xanım, Qərb acizdi. Mən hesab edirəm, xeyr. Niyəsini isə izazənizdən izah eləməyə çalışardım. Bugün Rusiya dünənə qədər Dövlət Təhlükəsizlik Şurasının sədr mavini, bugün isə sədri və prezidenti Putin tərəfindən dünya nüvə ilə təhdid olunur. Və dünyada da bugün Rusiya ən çox nüvə başlığına malik olan ölkədir. Qərbin yanaşması ondan ibarətdir ki, Rusiya nüvə silahından istifadə etmədən məğlub edilsin. Yəni, yenə təkrar qeyd etmək istəyirəm ki, biz bundan əvvəl də 2 dəfə, bu artıq üçüncü haldır ki, cəbhədə Ukraynanın üstünlüyü müşahidə olunduqda biz rəsmi Kremlin, Rusiya hakimiyyətinin nüvə təhdidi ilə dünyanı, Qərbi təhdid etdiyini, şantaj etdiyini, indi adımıza qoysa var da, Fransa yoxdur. Təbii ki var. Amma birləşdirsinlər də nüvələrini birləşdirəndə Rusiyadan çox eləyəcək. Fransa var, Amerikanın özü biraz burada gelir. Belə bir məsələ var da. Hətta xatırlayırsınız bu Ərəb baharı olmadan öncə, nəinki Ukrayna Rusiyanın, daha doğrusu Rusiyanın Ukraynanı işğal etməsindən əvvəl, yox, Ərəb baharından əvvəl bəzi siyasi hərbi ekspertlərin belə bir açıqlaması vardı ki, 3-cü dünya müharibəsi nə ilə olacağını bilmir, amma 4-cü dünya müharibəsi daşla olacaq. Hə, ki, yəni nüvə dünyanı dağıdacaq və sivilizasiya yenidən formalaşacaqdır. Bu günlərin nüvə müharibəsi yaşanacaqsa bunun qalibi olmayacaq. Bunun tam məğlub olacaq. Çox böyük ehtimal ki, bu Rusiya ola bilər. Və bunun müharibədən artıq elə itirərək çıxan tərəf olacaqdır. Bu 2-ci dünya müharibəsi olmayacaqdır. Çünki 2-ci dünya müharibəsində Hitlerin məğlub edilməsi ilə müharibənin yaraları çox qısa bir müddətdən sonra düzəldi. Amma 2-ci dünya müharibəsinin gedişində Amerikanın Yaponiyaya atmış olduğu atom bombası və 80-lərdə Ukrayna ərazisində sızma nəticəsində partlayış baş verən Çernobıl atom elektrik stansiyasının fəsadları göstərir ki, əgər nüvə silahından istifadə olunacaqsa, onun fəsadları, yəni radiasiyanın yayılması nəinki 10 illər, bəlkə də 100 il davam edə bilər. Və nəzərə alsaq ki, bunlar çox lokal vəziyyətdə. Özdə bu o vaxt idi ki, xüsusən Yaponiya atılan bombalar dünya ekoloji cəhətdən, yəni indikindən qat-qat güclü idi. O bir ifadə işləli insan orqanizminə bağlı ki, bədənin immuniteti güclü olanda xəstəliyə müqavimət göstərə bilir, zəif olanda xəstəliyə ona güc gəlir. Yəni o vaxtlar bəşəriyyətin, yəni yer kürəsinin immuniteti o zərərli maddələrə qarşı daha güclü idi, onu daha tez sora bilib, belə deyək, təhlükəni zərərsizləşdirdi. Amma indi birdən-birə onlarla nüvə başlığının istifadə olunması gerçəkdən 3-cü müharibədən sonraki 4-cü müharibəni elə nizi ilə, oxla, daşla həddinə gətir çıxara bilər. Və yeri gəlmişkən bu təhlükənin özünün real olduğunu fərqinə varan Avropanın aparıcı dövlətləri, elə demək olar ki, imkanlı dövlətləri, Norveçin özündə də, İsveçdə də, Finlandiyada da, yəni mən aparıcı dövlət deyəndə daha çox Böyük Britaniyanı nəzərdə tuturdum ki, pandemiya dövründə
bizim değerli izleyicilerin de eğer o dövrü yaxşı hatırlasalar görürler ki denizin altında, okeanın dibinde şehirlerin salınmasından söhbət gedirdi ki yani bu neye karşı olabilirdi? Hemen o epidemiyalara karşı, radiasiyaya karşı ki o nüvə təhlükəsi bugünsündə soğuşmuyor. Soğuşmadığına görə də qərb cəhbəsi, qərb cinahı daha çox çalışır Rusiyanı nüvədən istifadə etmədən çöktürsün. Və onun da bariz nümunələrindən biri bugünlərin Rusiyanın içərilərinə doğru məhz iqtisadi tənəzzülün yaşadılmasıdır. Öz neftini, öz qazını xaricə sata bilməyən Rusiya nə edirdi? Onu ucuz qiymətə öz əhalisinə satırdı. Amma bu günlərim Rusiyanın emal zavodları vurulursa, artıq Rusiya nəinki onu ucuz qiymətə sata biləcək, əvəzinə onu xaricdən almaq zorunda qalacaq. Baxmayaq ki, özünün bu qədər potensial neft qaz ehtiyatları var. Amma onu emal edəcək zavodları qalmayacaqsa, onu almaq zorunda qala bilər və o proses mərhələsində, ona doğru gedən dövrdə biz artıq Rusiyanın daxilində əhalinin bu iqtisadi, sosial problemlərdən dolayı Rusiya hakimiyyətə qarşı qəzəbi, qərəzi, aqressiyasının artırılması siyasəti də məhz Qərbin Rusiyanı məğlub etmə siyasətinin tərkib hissəsidir. Yeri gəlmişkən mərhum Navalnin, həyat yoldaşı Yuri Navalnin Amerika Birləşmiş Ştatlarına səfəri, orada Joe Biden'lə görüşü, verilən mesajlar, hamısı bunlar nəyə hesablanır? Rusiyanın həm də daxildən, təkcə o döyüşən legionerlərlə deyil, həm də siyasi müxalifətlə artıq Anadolu türləri demişən qışqırdılan xalqın birbaşa iştirakı ilə Rusiya hakimiyyətinə qarşı xalq ayaqlanmasının təşkilinə. Amma o qışqırdılan xalq 87% ilə Putini dəstəklədi axı. Çünki hələ xalq qışqırdılmayıbdı. Yəni bu vurulan hərbi strateji, daha doğrusu sənaye obyektləri yenidir. Hələ Rusiya onun təsirlərini... Yəni bu davamlı olacaq deyirsiniz. Davam edir, bəli. Davam edir və müharibənin qısa bir müddətə yekunlaşması gözlənilmir. Rusiya, Ukrayna... Yeri gəlmişkən Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan deyir. Bəli, 2024-cü ildə bu müharibə bitirəcək. Bəli, çox doğru qeydirsiniz. Bəli, bəli. Gözlənilmir, gözlənilməməsində başlıca səbəbi Rusiyanın nüvə silahından istifadə etmədən məğlub etmə taktikasıdır. Qərbin həyata keçirdiyi taktika. Və əziz tamaşaçılar, bu arada bir xəbərlər də paylaşılıb. Yeri gəlmişkən bizi 400-ə yaxın insan canlı yayımda izləyir. Lütfən verilişimizi bəyənin və paylaşın. Maraqlı bir söhbət gedir burada Talib bəylə. Və Rusiya Prezidenti Vladimir Putin ilk səfərini Çinə edəcək. Bu barədə Reuters agentliyi məlumat yayıb. Səfərin may ayında baş tutacağı bildirilir. Məlumata görə bu səfər Putinin seçilməsindən sonra ilk səfəri olacaq. Putinin səfərinin Çin lideri Xi Jinpingin Avropaya planlaşdırılan səfərindən əvvəl baş tutacağı da qeyd edilməkdədir. Yəni, təbii ki, demək, bəzən ölkələr prezident seçkilərindən sonra bəli, özünə ən yaxın bildiyi, dost, qardaş bildiyi ölkəyə gedirlər. Biz bunu bariz nümunəsini özümüzün seçkilərində, Türkiyədə keçirilən seçkilərdə görmüşük. Azərbaycan prezidenti Türkiyəyə səfər edib, Türkiyə prezidenti Azərbaycana gəlib və Rusiyanın da qardaşı Çin imiş. Biz bunu artıq uzun müddət, hətta Rusiya-Ukrayna müharibəsi başlayandan sonra Qərbin Rusiyaya qarşı sanksiyalarında filanda da açıq aydın gördük. Çin heç bir sanksiya tətbiq eləmədi, Rusiya ilə qardaşlaşıb. İcazənizlə bu bənzətməni biraz fərqli təhlilinə təhlil etmək istərdim. Azərbaycan-Türkiyə timsalında bu dost-qardaş ölkələrin qarşılıqlı səfəri anlamına gəlir. Bir də var, zəif dövlətin özünə daha çox himayəçi axtardığı ölkələr. Bugün Rusiyanın Çinə səfəri məhz Rusiyanın öz nizatını Çində görməsi anlamına gəlir, nəinki onların dost-qardaş olması. Çünki Yanında bir güclünü görmək istəyirsiniz. Bəli, arxasında o gücü almaq istəyir. Yer gəlmişkən elə bu faktın özü yeri oldu. Baxmayaraq ki, İki dəfə təxirə salınıbdır Putinin Türkiyə səfəri və gözlənilirdi ki, bu seçkilərdən və ayın 31-də Türkiyədəki yerli seçkilərdən sonra Rusiya prezidentinin Türkiyə səfəri olmalıdır. Bu da aprel ayında. Əgər söhbət may ayında ilk səfərdən gedirsə, deməli aprel ayında Türkiyəyə gözlənilən səfər baş verməyəcəkdir. Hansı ki, bunu bir sıra ekspertlər də, siyasətçilər də Putinin növbəti dəfə Türkiyə getməyəcəyini öncədən proqnozlaşdırdı. Və yəni, doğru çıxacaq deyirsiniz. Bəli, artıq bu məlumat onu, rəsmi məlumat idi də. Bu, bəli, bəli, bəli. Yəni, rəsmi məlumat isə artıq onu təsdiq edir ki, ilk səfər... İlk səfər Türkiyə yox, yəni Çin olacaq. Və bu arada Rusiyanı dayandırmalıyıq. Mişeldən belə bir narahat açıqlama var. Rusiyanın Ukraynadakı hərbi əməliyyatından sonra Avropa İttifaqı
müharibə iqtisadiyyatına keçməli və Kiyevin qələbəsi üçün hər şeyi etməlidir deyə Charles Michel sülh istəyiriksə müharibəyə hazırlaşmalıyıq başlıqlı məqaləsində qeyd edib. Michel məqalədə Rusiyanın hərbi əməliyyatlarının başlamasından az sonra Ukrayna prezidenti Volodymyr Zelenski ilə telefon danışığından da bəhs edib. Sitat belədir. Deyir, telefonda Ukrayna prezidentinin ümitsiz səsini eşitdim. Deyir ki, üstümüzə bombalar yağır. Bu geniş miqyaslı işğaldır. O andan etibarən 2-ci dünya müharibəsindən bu yana dünyada mövcud olan bütün təhlükəsizlik sistemi dəyişib Avropa İttifaqı da sürətlə dəyişməlidir deyir. Müharibənin davam etdiyi müddətdə gördük ki, Rusiyanın Kırımda olduğu kimi Ukraynada da dayanmayacaq. Kreml Moldova'da, Gürcüstanda, Cənubi Qafqazda, Balkanlarda və hətta Afrika qitəsində sabitliyi pozan strategiyasını davam etdirir. Charles Michel deyir bunu və Michel Rusiyaya qarşı tədbir görülməyəcəyi halda növbəti hədəfin Avropa olacağını da deyib, Moskvaya düzgün reaksiya verməsək və Ukraynaya Rusiyanı dayandırmaq üçün kifayət qədər yardım göstərməsək, növbəti hədəf biz olacağıq. Bu artıq dəfələrlə deyilmiş bir fikirdir. Bu dəfə isə artıq o narahat halda belə bir məqalə yayıb, sülh istəyiriksə müharibəyə hazırlaşmalıyıq. Köhnə bir tezisdir əslində. Təhlükəsizliyimiz üçün məsuliyyət götürməyin vaxtıdır deyib Charles Michel. Biz artıq başqalarına, arxalına, abışda və ya başqa bir yerdə seçkilərin nəticələrini gözləyə bilmərik. Charles Michel'dən belə bir narahatlıq doğuran bir məqamdır. Əslində, burada mən özümüzə aid hissəni diqqətə çatdırmaq istəyirdim. Cənubi Qafqazda, eyni zamanda Balkanlarda və hətta Afrika qitəsində də sabitliyi pozan strategiyasını Rusiya davam etdirir, deyir. Mən isə həmin məqamda özümüzün rəylərə baxıram. Mirzə Cəlil Niki ilə bir nəfər soruşur Talib bəy, deyir, Ləman xanım, əgər Ukrayna təslim olarsa 1920-ci il təkrar oluna bilərmi? Qızıl Ordu hərəkətə keçə bilərmi? Vay o günə. Yəni, bu bir sıravi, sadə bir vətəndaşın bizə etdiyi sualdır. Michelin açıqlamasından sonra bu sualı mütləq sizə verməliyəm. Buyurun. Evet, çox sağ olun. Michelin açıqlamasında digər maraqlı olan, əslində Michelin çatdırmaq istədiyi mesajlar səsində mənə çox maraqlı gələn iki fikir oldu. Bilir ki, Michel belə deyək də, bugün daha çox rəhbərlik etdiyi qurum, həm də bir Fransanın nüfuz dairəsi anlamında fəaliyyət göstərən qurumdur. Burada Rusiyanın Afrikanı işğal, bilirsiniz ki, Wagner'in hətta Afrika korpusu yaradıldı. Yəni iri miqyaslı həqiqətən də Rusiya Afrikanı belə deyək də keçmiş müstəmləkəsindən Fransadan qurtulması istiqamətində Afrika dövlətləri ilə dərin işbirliyindədir. Çünki bu bunu təmənnasız etmir. Şübhəsiz ki, o ölkələrin iqtisadi sərvətlərinə özü sahiblənmək istəyir bu dəfə. Və bir də qeyd olunur ki, biz hansısa ölkələrdə seçkiləri gözləməməliyik. Bəli, ABŞ'da. Bəli. Noyabr ayında ABŞ'da seçkilərdir. Yəni Avropa Birliği deyir ki, ABŞ'ın nə vecinə? Bu artıq Fransanın irəli sürdüyü Avropa Birliği üçüncü güc mərkəzi olmalıdır tezisinin inkişaf etdirilməsi anlamına gəlir ki, biz başqa regionlardakı seçkilərin nəticəsini gözləyib ona uyğun tərtiblənməməliyik. Əksinə, özümüz gücə çevrilməliyik və yazının da adı bu baxımdan maraqlıdır ki, vaxtı ilə müstəmləkə ölkələrindən belə bir maraqlı şüar vardı. Səfərim, məsələn, Afrikalıların şüarı da Afrika Afrikalıların olmalıdır. Və bu günlərində cənab Charles Michel'in bu şüarı Avropalıların olmalıdır. Yəni, müqəddəratımızı özümüz həll etməliyik. Mən Mirzə Cəlil linkindən bizə yazan dəyərli izləyicimizə təşəkkür edirəm. Vaxtını ayırıb bizi izlədiyi üçün, dinlədiyi üçün. Elə Charles Michel'in bu yazısından da görünür ki, Rusiya üçün Ukrayna son dayanacaq olmayacaqdır. Həqiqətən, Rusiya bu müharibədə qalib gələrsə, o ilk növbədə keçmiş Sovet Respublikalarını və bilirsiniz ki, elə 6 keçmiş Sovet Respublikası Azərbaycan, Gürcüstan, Ermənistan, Moldova, Ukrayna və Belarusiyanın iştirakı ilə Avropa Birliyinin layihəsi olan Şərq tərəfdaşlığı proqramı çərçivəsində elə 2014-cü ildə Rusiya Ukraynanı işğal etmədən öncə imzalanma törənləri olan assosiativ üzvlük sazişi sənədlərinin imzalanması ərəfəsində hazır ki, Rusiyanın
Xarici İşlər Naziri Lavrovun belə bir maraqlı ifadəsi olmuşdu ki, yaxın Rusiya keçmiş MDB, daha doğrusu keçmiş Sovet Respublikaları, indiki MDB dövlətinin üzvü olan ölkələr Rusiyanın yaxın xaricidir. Bu ölkələrin yəni, hər hansı bir işbirliyi Rusiya ilə razılaşdırılmalıdır. Yəni, bunu o dövrdə də siyasi ekspertlər sətir altı mənasını izah verirlər ki, Rusiya rəsmisi deməsi ki, bura bizim arxa baxçamızdır. Hmm. Yəni, bura ilə bizdən razılaşdırmadan, bizim izinimiz olmadan heç kəs iş birinə gedə bilməz və eyni sözü 2022-ci ildə Rusiya Ukraynanı işğal edərkən Rusiyanın prezidenti Vladimir Putin dedi ki, Rusiya bu müharibədən o zaman çəkilər ki, NATO Mərkəz Asiyadan, Cənubi Qafqazdan və Şərqi Avropadan geri çəkilsin. Yəni, irəliləmə strategiyasını dayandırsın. Yəni, izləyicimizin sualı, haqlı sualdır, ciddi narasılı olan sualdır ki, Rusiya bu müharibədə qalib gələrsə, keçmiş müstəmləkəsi olan ölkələrin hər biri üçün yenidən öz müstəqilliyi üçün, suverenliyi üçün, ərazi bütövlüyü üçün ciddi təhdidlər var. Nəzərə alsaq ki, Rusiyanın elə keçmiş Sovet Respublikalarının hər birində hələ də dondurulmuş və aktiv fazasında olan 5-ci kolonları mövcuddur. Elə onların əliyindən, necə ki, vaxtıyla Əli Heydərlərin əliyindən Azərbaycana 11-ci Qızıl Ordu dəvət olunmuşdu. İndi yenidən oxşar ssenarilərin işlənməsi ehtimalı o xalqımızın gözəl bir məsələ var, deyə güc salavat gücə bağlıdır. Yəni, yenidən Rusiya özündə gücü hiss edəcəksə, elə təkliflərin, elə dəvətlərin olması ehtimalı ola bilər. Yeri gəlmişkən, son günlər bilirsiniz ki, Ermənistanda yaşanan hadisələrin fonunda Ermənistandakı 102-ci bazanın da Ermənistanda dövlət çevrilişi edə biləcəyi ehtimalı ekspertlər tərəfindən daha tez-tez səsləndirilir. Çünki Ermənistandakı Rus 5-ci kolonu artıq demək olar ki, özünü toparlaya bilmir, bir şey yaramaz vəziyyətdədir. Ona görə də son çarə kimi Rusiya oradakı 102-ci bazasından istifadə edə bilər deyə müxtəlif ekspertlər tərəfindən təhdidlərin olduğu qeyd olunur. Və bunu da fərqində olan elə Nikol Paşinyan hakimiyyəti də mümkün qədər strateji obyektlərdən Rusiya hərbçilərini uzaqlaşdırmağına bu təhdidi, bu təhlükəni sıfırlamaq istəyir. Təşəkkür edirəm mən sizə, Talib bəy. Çox sağ olun maraqlı söhbət üçün və verilişimizi bir xəbərlə yekunlaşdırıram, əziz tamaşaçılar. Əvvəl verilişimizi başlayanda Azərbaycanın işğal altında qalan kəndləri ilə bağlı başlamışdıq və Tavuşun Azərbaycanın tələb etdiyi 4 kəndi Ermənistanın deyil, onlar geri qaytarılmalıdır. Bax, bunu artıq Ermənistan parlamentinin deputatı Vahi Qalumyan jurnalistlərə açıqlamasında deyib. Deputat həmin kəndlərin Azərbaycana məxsus olduğunu Demarkasiya Komissiyasının məsələ ilə bağlı qərar verəcəyini bildirib. Deyib, sərhədin demarkasiyası Tavuş bölgəsində aparılmalıdır. Sözü gedən kəndlər Ermənistan Respublikasına aid deyil. Tavuş bölgəsinin tərkibində yerləşən, əslində isə Azərbaycana aid olan torpaqlar var. Onda da mı deyərlər ki, adları niyə dəyişdirmisən? Və bu məsələlərə komissiyanın icrasında aydınlıq gətirilməlidir deyib. Bildiyimə görə adı çəkilən kəndlərdə əvvəllər azərbaycanlılar məskunlaşıb, onlar 31 kəndə isə Azərbaycan ordusu strateji mövqelərdən nəzarət edir. Bu, dediyim kimi, əziz tamaşaçılar, Ermənistan parlamentinin deputatı Vahid Qalumyanın açıqlaması idi. Bir daha elə deyək ki, həqiqətən də əgər Azərbaycanın olduğunu etiraf edirsinizsə, onda mən bayaqdan oxuduğum adlar, hansı ki aşağı Əskiparayın bir adı var, digərinin bir adı var. Adıma deyələr, bax, erməni məkri, erməni fırıldağı, erməni yalanı, axırda öz-özlərini ifşa eləməklə məşğuldurlar. Adları dəyişib, erməniləşdirib, indi deyir ki, bəli, Azərbaycanın torpağıdır. Hər birinizə təşəkkür edirəm, əziz tamaşaçılar. Verilişimizi lütfən bəyənin və paylaşın. Və təbii ki, sonda mən hər birinizə minnətdarlığımı bildirirəm və bir daha bayramınız mübarəkdir deyirəm. Qarşıda isə həmkarım Afət Telman qızı günün ən aktual məsələlərini və xəbərlərini sizinlə bölüşəcək. Salamat qalın, görüşənə qədər.